Kanadada bir qadın spirtli içkilər qəbul etmədiyi halda sərxoş olub. Heç vaxt spirtli içki içmədiyinə baxmayaraq, qadın indiyə qədər 7 dəfə sərxoşluq halı yaşayıb. Həkimlərin səbəbi tapması və diaqnoz qoymağı isə düz 2 il çəkib. Səbəb qadının bağırsaqlarındakı mikroblar imiş. Bu, çox nadir görünən bir problemdir. Bağırsaqlardakı mikroblar spirt istehsal edirmiş. Qadın canlı spirt fabriki imiş. Bəs siz içmədən sərxoş olmuşsunuzmu?